Mən babaş Habil İrzaoğlu. Sizə müraciət eləməkdə məqsədim odur ki, mən 4 ildir müvafiq cinayət məcəlləsi ilə həbs olunmuşam. Həbs olunmağım mənim narahat eləmir. Qanun hamı üçün qanundur. Özüm şəhid evladıyam. Hərbi xidmət zamanı 2-ci qrup 50-əm. Deməli, sizə müraciət eləməkdə məqsədim odur ki, mən bu 4 il ərzində Azərbaycan Respublikasının hüquq mühafizə orqanları, istər prokurorluq orqanları olsun, istər məhkəmə orqanları olsun, mən burada nə bir ədalətli hakim tapmadım, nə bir qanuna öz üzərinə düşən qanuni vəzifəni yerinə yetirən bir məsuliyyətli prokurorluq işçisi tapmadım. Bu deməli, istər daxili işlər orqanları olsun, istər prokurorluq orqanları olsun, istər məhkəmə orqanları olsun. Bunlar sadəcə burada oturub vətəndaşların, hüquqların bir mənalı şəkildə ayaqlar altına atıb taxtalamaqla məşğuldurlar. Bu 4 ildə mən qanunla, sadəcə qanunla, mən bugünə qədər bu 4 il ərzində heç bir qurumla müraciət edib, nə azadlıq, nə yüngül cəza istəməmişəm. İstəyim, tələbim, xahişim ancaq və ancaq qanun olub. Görünən odur ki, bugünə qədər, tabi mən görü hara çatıb ki, mən məcbur qalıb sizə müraciət edirəm ki, sizin vasitənizlə mən bəlkə yuxarı instansiyalar, aidiyyət üzrə rəhbərliklər deyək, kimlərə deyək, onlar nə üçün oturublar orada, bu prezident onları ora niyə təyin edib, həmişə mən prezidentin çıxışına qulaq asıram. Dönə-dönə tapşırır ki, yerlərdə vətəndaşların problemin dərhal yerində həll edir. Hər bir vətəndaş hansı məmurdan narazı qaldı, ərizə ilə, digər vasitələrlə mənə müraciət eləsin. Mənim mən ruska kağız tapa bilmirəm, heç utanıram gedib bu saxlandığım müəssisədə gedib ruska kağız istəməkdən. Daha nə qədər kağız ruska istəyərlər. Sanki elə bil atdıqlarım gedir, elə bil o aidiyyət üzrə, sadəcə aidiyyət üzrə qurumların elə bil o poçt qutusu yox, sadəcə bir gedər gəlməz quyusu var. Məktubu göndərirsən, gedir, cavab gəlmir. Cavab da gələndə mən məsəl üçün pozulmuş hüquqlarımla bağlı Nizami rayonun prokurorluğundan, polisindən, məhkəməsindən yuxarı instansiya müraciət edirəm. Onlar mənə cavab verir ki, aidiyyət üzrə göndərdi Nizami rayon prokurorluğuna. Mənə də məlumat verirlər ki, hə, sənin iş və Nizami. Mən təzədən müraciət edirəm ki, Nizami rayonu qanunla baxsaydı, elə mən onlara şikayət edirdim də. Dəyə sizə niyə yazıb narahat edirdim? Bəli, gedir, neçə aylardır, 4 ildir mən həbs olunmuşam. Bununla yuvarlaq götürsək, bir ilin nəzər almasaq, 3 ildir mən dayanmadan hüquqlarımın pozulması ilə bağlı yazmadığım qurum, yazmadığım məhkəmə sistemi, məhkəmələrdə ümumiyyətlə ədalətdən söhbət edə bilməzdi. Yəni burada mən elə bir gülünc ölkənin adına, dövlətin adına ləkə gətirəcək, elə məsuliyyətsiz, elə gülünc işlərlə, mənzərələrlə rastlaşıram ki, yəni biraz da bunu sərt desək, utanıram ölkəm adına. Mən həbs olunana qədər yaşadığım ölkə ilə fəxr eləyirdim, amma həbs olunandan sonra gördüm ki, yox, görünməyən tərəfdə var imiş. Bu bir biabır, sadəcə bir biabırçılıqdır. Göründü vəziyyət nə yerdədir ki, mən azadlıq, yüngül cəza, əf, bağışlanma heç kimdən istəməmişəm. İstəyim qanundur da ki, yoxdur. Sizdən dönə-dönə xahiş eləyirəm. Müraciət eləyirəm sizə, xahiş eləyirəm. Mənim səsimə aidiyyəti qurumlar səs versin, maraqlansınlar məndən, gəlsinlər desinlər nədir problemin. Mən əgər həqiqətən də qanun pozmuşamsa, hansısa cinayəti törətmişəm, mən demirəm, sadəcə gəlsinlər onu mənə qanuni açıqlamasını versinlər. Mənim pensiyamı uğurlayan məmurlar qalıb çöldə azadlıqda azad gəzirlər, öz keflərinin bəyidir, 2 metr qarınların çıxardıb qabağa gəzirlər. Mən cinayət törətdiyimə görə vətəndaş şikayət edir, məni tutub qoyurlar içəri, mənim pensiyamı uğurlayana görə mən 50 dənə yerə şikayət edirəm, mənim şikayətimə baxan yoxdur. Belə qanun olur. Bu o demək ki, yəni qanun sərf eləyən vaxt işə düşür. Çox-çox sizə xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm. Mənim səsimə aidiyyəti qurumlar səs versin, sizin vasitənizdən müraciət edirəm. Dönə-dönə xahiş edirəm, mənim səsimə səs versinlər. Sağ olun, Allah sizi var eləsin.